Ölkə xəbərin gəlin Cənub bölgəsində baş verən ən son hadisələrlə tanış olaq. Bundan sonra mənzillərinə elektrik sayğacı quraşdırmaq istəyən vətəndaşlar artıq asan xidmətə müraciət edə bilərlər. Xidmətin Azərişiq Açıq Səhmdar Cəmiyyəti ilə birgə layihəsi olan bu yenilik ilk dəfə olaraq pilot layihə kimi Cəlilabad rayonunda bugün həyata keçirildi. Cəlilabad elektrik şəbəkəsindən bildirildi ki, layihə mənzillərinə texniki şərt almaq istəyən yeni abunəçilər üçün yaranan vaxt itkisinə son qoyacaq. Bu layihə imkan verəcək ki, vətəndaş asan xidmət sayəsində tez bir zamanda texniki şərt alaraq elektrik enerjisi ilə təmin edilsin. Pilot layihə ilk dəfə Cəlilabad rayonunda, regionlarda Cəlilabad rayonunda həyata keçirilir. Elektron xəritə üzündən götürülüb vətəndaş texniki şərt alır və bir neçə saat ərzində də vətəndaş üçün Cəlilabad elektrik şəbəkəsinin əməkdaşları tərəfindən sayğac quraşdırılır və enerji verilişi bərpa olunur. İlk dəfə həyata keçirilən bu layihədən Cəlilabadlılar da razılıq edir. Çünki əvvəllər 10 gün müddətinə alınan texniki şərt indi 1 saat ərzində əldə edilir. Bundan əvvəl biz ərizə verərdik. Gedər bir neçə, bəlkə də bir ay gözləyərdik. Bu indi isə 1 saat ərzində texniki şərt veriləcək və həmin 1 saatin ərzində gedib bizim evimizə, tikilən yeni evlərə sayğac qoyulacaq, enerji təmin olunacaqlar. Bu çox yaxşıdır. Layihənin ilkin mərhələsi olduğuna görə ilk başda Cəlilabad rayon sakinlərinə xidmət göstəriləcək. Təbii ki, bundan sonraki dövrlərdə də digər rayonlarımıza da xidmətlər nəzərdə tutulmuşdur. Qeyd edək ki, layihə çərçivəsində texniki şərtlərin verilməsi 3 gün davam edəcək. Aytən